Niyə 2020-ci il seçildi? Dünya dəyişir, insanlar dəyişir. Artıq heç vaxt bir də əvvəlki dünyanı görməyəcəksiniz. Jurnalist Əli Mirzəyev 2020-ci ilin niyə seçilməsindən danışdı. 2020-ci il yeni bir dünyaya keçid dövrüdür və bu keçid yapay zəkanın idarə edəcəyi bir dövrə doğru gedir. Bu gediş 2045-ci ilə qədər davam edəcək və artıq tez-tez yad planetlər haqqında məlumatlar paylaşacaqlar. Göydə işıq texnologiyasının köməkliyi ilə müxtəlif şəkillər göstəriləcək. Tək göz şəkilləri xüsusilə seçilib. Bu yaxınlarda dünya saxta bir məsih gəldi xəbərini almağa çox yaxındır. İnsanlara çiplər taxılacaq və çiplərin yararlarından danışdıqca ziyanlarını gizlədəcəklər. Tək bir dünya dövlətinə keçmək üçün dinlər, dillər, ailələr məhv olmalı, dünya bir din və bir dil şəklində idarə edilməlidir. Özlərinə Allah deyən şeytani güclər çiplər vasitəsilə insanları modelim köləyə çevirəcək və insanların robotlardan heç bir fərqi qalmayacaq. Dünyanı idarə etmək istəyənlər bugün olduqları qədər heç vaxt bu qədər güclü olmayıblar. Əllərində 25 ilin daha əvvəlin texnologiyası var və bunun köməkliyi ilə insanları qorxuya salmaq və fikir ayrılıqlarını gətirib fikirlərini qarışdırmaq istəyirlər. Buna beyin formatı deyilir. Əsas planları nədir? Əsas planları stresi artırmaq, insanlarda qorxu və ümidsizlik yaratmaq, dinləri gözdən salıb məhv etmək, boşanmaların çoxalması, ailə anlayışının aradan qalxması, lezbiyan və transların sürətlə çoxalması, şeytanın rəhbərlik edəcəyi bu dünyaya doğru gedirik və bu adamlar şeytandan əmir alır. İnanın, bu mənəvi əmir deyil, şeytan gəlir və bu adamlarla danışır və hər il içlərindən birini elçi seçir. Mən son peyğəmbərəm, amma şeytan qiyamət gününə qədər hər il özünə yeni bir peyğəmbər seçəcək. Həzrəti Muhammed, müəllif Əli Mirzəyev, səsləndirdi Nəzrin İsmailova.